Azərbaycanda əsirlikdə olan Livanlı erməni qadın geri qaytarılıb. Məlumata görə, Nacaryanın əsirlikdən buraxılmasında Rusiyanın rəsmi şəxsləri Beynəlxalq Qızıl Xaç Komitəsinin Livan bölməsi xüsusi rol oynayıb. Həm Livan, həm də Ermənistan vətəndaşı olan Nacaryanın noyabrın 10-da Laçında əsir düşdüyü bildirilir. Nacaryanın snayperçi kimi Qarabağda döyüşlərə qatıldığı və Azərbaycan ordusuna qarşı vuruşduğu da əlavə olunur. Qeyd edək ki, 44 günlük vətən müharibəsi dövründə düşmən tərəfində çoxsaylı muzlu əskərlərin döyüşlərə cəlb olunması barədə kütləvi informasiya vasitələrində kifayət qədər məlumatlar paylaşılmışdı. Hətta bəzi əsirlər muzla döyüşdüklərini etiraf etmişdilər.